Xankəndində törədilən qırğınlar unudulmayıb və unudulmayacaq. Dağlı Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev Xankəndində ermənilər tərəfindən Azərbaycanlara qarşı törədilən kütləvi terror hərəkətlərinə həsr olunan mətbuat konfransında Ermənistana mesajlar ünvanlayıb. Biz Xankəndi sakinləri olaraq düşmənə mesaj veririk ki, şanlı ordumuzun köməyi ilə Xankəndini lazımsız terrorçu ünsürlərdən təmizləyəcəyik. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri, millət vəkili Tural Gəncəliyev Xankəndində ermənilər tərəfindən Azərbaycanlılara qarşı törədilən kütləvi terror hərəkətlərinə həsr olunan mətbuat konferansında bildirdi ki, bu qırğınlar unudulmayıb. O cinayətkarlardan biz törədilmiş bu talanların, qırğınların haqq hesabını soracağıq. Ona görə də bütün düşmənlərimiz bilməlidirlər ki, onlar bizim əzmimizin, bizim istəyimizin qarşısında dura bilməyəcəklər. Bu işğal müvəqqətidir. Ermənistan silahlı qüvvələrinin torpaqlarımızda qalması da müvəqqətidir. Bunun sonu tezliklə çatacaq. Bizim məqsədimiz də bugün həm Xankəndi qırğınlarını xüsusi qeyd etmək, yaddaşımızda həmişə bu məsələni saxlamaq və eyni zamanda da öz torpaqlarımıza tezliklə qayıdacağımız mesajını düşmənlərimizə bildirməkdir. İcma rəhbəri Ermənistan parlamentində müzakirə olunan soyqırımı məsələləri haqqında qanun layihəsinə də münasibət bildirdi. Qeyd etdi ki, bu qanun layihəsi beynəlxalq ictimaiyyəti aldatmağa, çaşdırmağa yönəlib. Soyqırım cinayətlərində bilavasitə iştirak eləmiş Sarkisyan, Köçəriyan və onların ətrafındakı insanların Xocalıda və Azərbaycanlara qarşı törətdikləri cinayətlərdən sonra belə bir layihənin olması gülünc. Bu, sadəcə olaraq Ermənistanın təcavüz siyasətinin örtbasdır edilməsi üçün yeni bir ortaya atılmış mənasız bir addımdır. Tədbirdə Xankəndi şəhərində ermənilərin terror hərəkətlərinə məruz qalan və evlərindən didərgin düşən şəxslər də iştirak edirdi. Sonda Xankəndi qırğınlarından bəhs edilən film nümayiş etdirildi. Ülviyə Zülfüqar, Şəhriyar Əhmədli, ATV Xəbər.